ABŞ-nin Ukraynaya yardımı azaltması ehtimalı fonunda Polşa özünü Ukraynadakı münaqişəyə daha da cəlb etməyə imkan verməyəcək. Bunu Polşanın baş naziri Donald Tusk bildirib. Heç bir halda mən Polşanı Rusiya-Ukrayna münaqişəsinə daha da cəlb etmək istəmirəm. O deyil. Bundan əlavə Polşanın baş naziri Trump komandasının Ukraynadakı münaqişəni dayandırmaq planı və Kiyev üçün münaqişədən sonra təminat verməsi barədə məlumatları, Avropa ölkələrindən bəzi sülhməramlı missiyalar göndərməli olduğu barədə məlumatları spekulyasiya adlandırıb. Çoxlu spekulyasiyalar var, amma rəsmi təkliflər yoxdur, Tusk qeyd edib.